Dünyanın ən zəngin ölkələrini öyrənmək nə qədər cazibədar olsa da, sərvət spektrinin digər ucunda olan ölkələr haqqında məlumatlı olmaq da eyni dərəcədə vacibdir. Yaşadığımız dünyada ədalətsiz bir bölgü var. Kiminin milyardları var, gözü doymur, kimi isə bir tikə çörəyə möhtacdır. Sizə indi təqdim edəcəyim ölkədə insanlar gündəlik 75 sentlə yaşayır. Həqiqətən də ürək dağlayan mənzərədir. Burundi. Burundi, rəsmi olaraq Burundi Respublikası, Şərqi Afrika və Afrika böyük göllərinin kəsişdiyi Böyük Rift vadisində dənizə çıxışı olmayan bir ölkədir. Şimaldan Ruanda, şərqdən və cənub-şərqdən Tanzaniya, qərbdən Kongo Demokratik Respublikası və cənub-qərbdən Tanqanika gölü ilə əhatə olunub. Ölkənin inzibati paytaxtı Gitega, iqtisadi paytaxtı isə Bujumburadır. Twa, Hutu və Tutsi xalqları Burundidə ən az 500 ildir yaşayırlar. Burundi 20-ci əsrin əvvəllərinə qədər müstəqil bir krallıq idi. Bundan sonra Almaniya tərəfindən müstəmləkə olundu. Birinci Dünya müharibəsində Almanların məğlubiyyətindən sonra ərazi Belçikaya verildi. Tarixi boyu həmişə ayrı-ayrı idarələrə malik olan Ruanda və Burundi Avropalılar tərəfindən birləşdirilərək Ruanda-Urundi koloniyasına çevrildi. Burundi krallığı 1962-ci ildə müstəqilliyini bərpa etdi. Ancaq sui-qəsdlər, çevrilişlər və bölgədəki ümumi qeyri-sabitlik mühiti 1966-cı ildə monarxiyanın devrilməsi tək partiyalı rejimin qurulmasına səbəb oldu. 1970 və 1990-cı illərdəki etnik təmizləmə və vətəndaş müharibələri yüz minlərlə insanın ölümünə səbəb olmuş, Burundini dünyanın ən az inkişaf etmiş və ən yoxsul ölkələrindən birinə çevirmişdir. Ruanda və Burundi dövlət başçıları Hutu 1994-cü ildə mindikləri təyyarəyə raket atılması nəticəsində həlak olmuşdular. 2000-ci ildə Burundi vətəndaş müharibəsinə son qoyan Arusha sazişi ilə müvəqqəti hökumət quruldu. 2015-ci ildə prezident Pierre Nkurunziza 3-cü dəfə prezident seçkilərində iştirak etmək istədikdən sonra geniş miqyaslı etiraz aksiyaları keçirilib və uğursuz çevriliş cəhdi baş verib. Keçirilmiş seçkilər beynəlxalq təşkilatlar tərəfindən ciddi şəkildə tənqid edilib. – 2019-cu il məlumatlarına görə Burundidə ümumilikdə kənd icması var. Əhalinin yalnız 13,4% şəhərdə yaşayır. Hər kvadrat kilometrə 315 nəfərlə ölkə Sahara altı Afrikada əhalinin ən sıx məskunlaşdığı ikinci ölkədir. Əhalinin 85%-ni Hutu, 15%-ni Tutsi, 1%-dən azını isə Tvalar təşkil edir. Ölkənin rəsmi dilləri Rudinca və fransız dilidir. 2014-cü ildə İngilis dili rəsmi dil kimi qəbul edilmişdir. Afrikanın ən kiçik ölkələrindən biri olan Burundidə artan əhali ilə əkinçilik sahələrinin artması meşələrin qırılmasına, eroziyaya və yaşayış yerlərinin itirilməsinə səbəb olmuşdur. 2005-ci ildə ölkədə meşə sahələrinin payı 6%-dən aşağı düşdü. Yoxsulluqla yanaşı,
Burundi korrupsiya, infrastruktur çatışmazlıqları, səhiyyə və təhsil xidmətlərinə çıxışda çətinliklər və azlıqla mübarizə aparır. ...2018-ci ildə Dünya Xoşbəxtlik Hesabatında Burundi dünyanın ən bədbəxt ölkəsi idi. Burundi adam başına düşən ümumi daxili məhsula görə ən yoxsul ölkədir. 2022-ci il hesabatına görə adam başı düşən gəlir $272. Bu gəliri 12 aya böləndə $22.66, bu rəqəm 30 günə böləndə isə 75 sent edir. Bu gəlirlə yaşamaq qeyri-mümkün görünsə də, Burundi xalqı məhz buna məcburdur. Burundi yoxsulluq, korrupsiya, qeyri-sabitlik, avtoritarizm, savadsızlıq və daha çox problemlərlə üzləşən ən az inkişaf etmiş ölkədir. Burundidə insanların çoxunun evləri çiy kərpicdən tikilib. Burada insanların yaşayış şəraiti çox ağırdır. Burundidə nə normal qida, nə təmiz su var. Bu ölkədə nə normal səhiyyə, nə də normal təhsil var. Bunlar bir yana, yaşadıkları evlərin çoxunun içində nə çarpayı yoxdur, nə də stol, nə də məişət əşyaları. Təəccüblü deyil ki, Burundi xalqı gündəlik 75 sentlə nə ala bilər axı? Bu qazanılan 75 sentlə ancaq yeməyə nəsə ala bilsələr alıb bir təhər yaşayırlar. Burundi Afrika İttifaqının Şərqi və Cənubi Afrika üçün ümumi bazarın Birləşmiş Millətlər Təşkilatının və Qoşulmama Hərəkatının üzvüdür. İnsan olaraq ən böyük problemlərimizdən biri nəfs, biri də ədalətsiz olmağımızdır. Əgər nəfsimizə qalib gəlib ədalətli qərar versək, dəyərli ola bilərik. Yoxsa nicat tapa bilməyəcəyik. Sevgi və hörmətlə, mən Yusif İshaq.